Herkese salam değerli izleyicilerim, YouTube kanalıma hoş geldiniz. Sevilen müğənni Vəfa Şərifova bugün ad gününü qeyd edib. Vəfa Şərifova ad gününün olan görüntülərini Instagram səhifəsində izleyiciləri ilə bölüşüb. İzleyiciləri onu sevənlər, bəyənənlər Vəfa Şərifovaya təbriklər, xoş sözlər yağdırıblar. Vəfa Şərifovanın sözü gedən görüntülərini sizlərə təqdim edirik. Buyurun, izləyin. Videolarımı beğenmeyi, kanalıma abone olup destek olmayı unutmayın. Yepyeni video paylaşımlardan haberdar olmak için kanalımı izlemede kalın. Helalik.